Bakıda geyim mağazalarından tutmuş, ərzaq mağazalarına qədər, hətta şadlıq evlərinin və bununla yanaşı bir neçə müəssisələrin reklam başlıqları xarici dillərdə xarici adlarla ifadə olunur. Bunlara dövlət tərəfindən nəzarət olunmalıdırmı? Yoxsa mülk sahibləri özləri obyektlərini açarkən bu reklam başlıqlarına diqqət yetirməlidirlərmi? Biz də Avropa Info olaraq bu suallara aydınlıq gətirmək üçün sabiq deputat Sabir Rüstəmxanlı ilə əlaqə saxlayıb və xarici adlarla ifadə olunan reklam başlıqlarına olan münasibətini öyrəndik. Bu barədə biz dəfələrlə yazmışıq, demişik, bəyanat vermişik. Azərbaycan Dil Qurumu olaraq televiziyalarda bununla bağlı çox sayılı verilişlərimiz olub. Təbii ki, Azərbaycan bu məsələdə yəni Azərbaycan Respublikasının dil qanunu pozulur, dil qanunu, dil, bizim ana dil, dil haqqında qanunumuza görə bütün o reklamlar çıxırbədə ana dilində yazılmalıdır və ondan kiçik, ondan böyük olmamaq şərtilə başqa dillərdə yazıla bilər. Yəni, əgər o firma adlarda, brand adlar var, filan var, şirkət adlardır, bu yazıla bilər, amma ana dilindən sonra və ana dilindən böyük olmamaq şərtilə. Bizdə amma təəssüf ki, o adlar ana dilini tamamilə unutdurur. Əlbəttə biz buna, mən buna pis baxıram, amma bu məsələ yeni deyil. Mən buna dəfələrlə açıqlama vermişəm, ona görə daha geniş danışmaq niyyətim yoxdur. Əgər o adamlar özlərini bu ölkənin vətəndaşı kimi bir balaca özlərində məsuliyyət hiss eləyirlərsə, əgər bu yaşadıkları ölkənin dilinə, qanununa hörmətlə yanaşsın.